Uzun illərdir onlayn şəkildə fəaliyyət göstərən Uğurlu Addımlar Təhsil Müəssisəsi artıq bir mərkəz olaraq xidmətinizdə dayanmağa start vermişdir. Mən Hümmətova Nərmin, Azərbaycan Dövlət Pedagoji Universitetinin Pedagoq və Psixologiya Fakültəsinin Korreksiyacı Təlim Şöbəsinin məzunuyam. Universiteti 2008-2012-ci illərdə bitirdikdən sonra davamlı və ardıcıl olaraq istər Türkiyə nəzdində, istər Azərbaycan bölməsində müxtəlif layihələr üzrə təhsil ocaqlarında təhsilimi onlayn şəkildə və əyan şəkildə davam etdirmişəm və Uğurlu Addımlar Logopediya və Psixologiya Mərkəzinin təsisçisi və rəhbəriyəm. Uğurlu Addımlar Logopediya və Psixologiya Mərkəzində bir çox dərslər tədris olunur. Ali təhsili mütəxəssislər tərəfindən tədris olunan dərslər ailə psixologiyası, uşaq psixologiyası, ümumi psixologiya, logopediya, pedagogika və rəsm analizi və s. Dərslərin təhsili, yüksək səviyyədə tədrisi çox önəmlidir. Hər hansı bir səbəbdən təhsildən kənar qalmış xanımların müəyyən çərçivədə təhsilə yiyələnməsi çox önəmlidir. Məsələ bu məqsədlə Logopediya və Psixologiya Tədris Müəssisəsində bu kimi ixtisas artırma yönündən xidmətləri göz önünə gətirməyə məqsədə uyğun hesab etmişik. Bununla yanaşı mərkəzimizdə erkən inkişaf qrupası, bağça bölməsi, ibtidai sinif hazırlıq qrupası, xarici dillərin tədrisi, məktəbə qədər qrupası bunlar da mövcuddur ki, burada nitq yönündən hər hansı bir problem olan uşaq əlavə olaraq logopedik seanslardan, yəni logopedik məşğuliyyətlər olmadan həmin qruplarda məhsələ mütəxəssisin dəstəyi vasitəsilə həmin problemi aradan qaldıra bilər. Uğurlu Addımlar Logopediya və Psixologiya Mərkəzində əsas hədəflərdən biri əsas təminatlı ailələrin maddi yönündən dəstək olunması aspektində bir qrup çərçivəsində həm logopedik, həm psixoloji, həm pedagoji dəstəyin göstərilməsidir. Həmin müddət ərzində istər yüngül, məsələn, sosial adaptasiya problemi olsun və yaxud da nitqində hər hansı bir problemi olan uşaq olsun ki, pedagoji yönlə inkişafdan geri qalıbdır. Onları yalnız elə bir qrup vasitəsilə ali təhsilli mütəxəssislər tərəfindən məşğul olunaraq həmin uşaqlara və ailələrə dəstək olunmasını əsas hədəf götürmüşük. Onu da qeyd edək ki, istər erkən inkişaf qrupasında, məktəbə qədər, bağça, ibtidai sinif, bütün bu qrupalarda uşaqlara lazım olan dərs vəsaitləri müəssisəmiz tərəfindən təmin olunur. Xüsusi diqqətlə, məsələ özümüz tərəfindən diqqət olunmuş, ayrılmış və seçilmiş kitablardan tədris olunur dərslərimiz. Uşaqların hər tərəfli inkişafı üçün çox geniş layihəli planlar cızılmışdır. Eləcə də mərkəzimizdə məntiqin inkişafı üçün xüsusi layihələr cızılıb və müxtəlif yaş bölgələrinə bölərək siniflərə ayrılıb ki, burada da həm pedagogikanı bilən, həm psixologiyanı bilən mütəxəssislər fəaliyyət göstərirlər. Bununla yanaşı, mərkəzimizdə əlavə olaraq logopedlər, psixologlar fəaliyyət göstərir ki, onlar autizm spektri pozuntusu, çəkələmə, disleksiya, disqrafiya, əqli geriliyi, yəni zəka geriliyi, telefon asıllığı, dərsə həvəssizlik, aqressiya, qorxular, fobiyalar, sosial cəmiyyətə adaptasiya probleminin olması, bunların hər birinin aradan qaldırılması üçün psixoloji dəstək göstərmək mövcuddur. Eyni zamanda ailə terapiyaları, uşaq və yeniyetmələrlə fərdi seans, məhsələ ali səvadlı, bilik və təcrübəyə sahib olan mütəxəssislər tərəfindən həyata keçirilir və ən əsası mərkəzimizdə tədris olunan bütün dərslərin və uşaqlarla məşğul olan bütün fəaliyyətlərin hər birinə xüsusi ciddi nəzarət olunur, yüksək keyfiyyət, uğurlu nəticə almaq və nəticədə uğurlu addımlar atmaq, sizlərə gözəl şəkildə xidmət etmək bizim ən ali hədəfimizdir.